Mən Ateyeva Günay, Şabran rayonundan gəlirəm. Özüm 3-cü kurs tələbəsiyəm, idarə etməni oxuyuram. Digər saytlarda da bölgə müxbiri kimi fəaliyyət göstərirəm. Çay yoxsa qəhvə? Mən çay seçərdim, çünki çay, yəni Azərbaycan adətlərinə görə çay, yəni evə gələn ilk qonağa çay təklif olunur. Necə çayı o qədər özüm sevməsəm də, amma yenə də çay deyərdim. Avtobus yoxsa təyyarə? Təyyarə. Çünki günümüz yəni avtobuslarda keçir. Məncə təyyarə daha maraqlı olardı. Çünki yüksəklik qorxum olsa da, amma bir dəfə yəni istərdim ki, təyyarədə olum. Təyyarə. Qarlı yoxsa günəşli hava? Qışı heç sevmirəm. Açığı, yəni soyuq hava elə bir ki, soyuq qəbilər kimidir. Yəni günəşli hava daha çox sevirəm. Deyir, həyatımıza həmişə günəş ışıqları, yəni səpələnsin istərdim. Təbii ki, günəş deyərdim. Köçəri yoxsa oturaq? Köçəri, çünki oturaq həyat onsuz da həyatımız oturaqdır. Köçəri həyat daha maraqlıdır. Çünki gəzdikcə, gördükcə daha yeniliklər kəşf edirsən. Mən də yenilikləri sevən insanam. Hər halda ki, köçəri deyərdim. Keçmişə dönmək yoxsa gələcəyə getmək? Təbii ki, gələcək daha yaxşıdır. Çünki keçmiş artıq keçmişdə qaldı. Düzdür, deyir, keçmişə deyir, bağlı yaşamaq da doğru deyil. Artıq keçmiş, keçmişdə yaşanıb. Ona görə gələcək daha maraqlıdır. Mən elə istərdim ki, bundan sonra da yəni gələcək. Ət yoxsa tərəvəz yemək? Ət yeməkləri elə də sevmirəm. Tərəvəz yeməklərinə üstünlük verirəm. Özüm də yəni daha çox meyvələri çox sevirəm. Təbii ki, tərəvəz deyərdim. Əlbəyaxa yoxsa silahla? Əlbəyaxa. Silahları heç istəmirəm və bundan sonra da istəməzdim ki, silahlar, yəni silah səsi eşidilsin. Yetərincə artıq onu eşitmişik. Yəni 30 ildir, 35 ildir, yəni silah səsi artıq istəmirik. Yəni bir söz əlbəyaxa daha yaxşı olardı. Can sağlığı, savar dövlət. Təbii ki, can sağlığı. Çünki insanın deyir, hətta bir dişi belə ağrıyanda o insanın deyir, gözündə heç nə olmur. Yəni, mən var dövlət deyir, bu dünyada qalandır. Yəni, ötəri bir şeydir. Amma can sağlığı əbədidir. Mən deyərdim ki, təbii ki, can sağlığı. Yad planetli ilə rastlaşsaz, qonaq edərdiniz, ya qonaq gedərdiniz? Çox maraqlı sualdır. İlk öncə qonaq edərdim. Çünki gəlib ən azından bizim adət-ənənələri görsün və ona etibar edərsəm, onunla yəni getməyi düşünərəm. Təbii ki, yəni qonaq edərdim. Birlikdə yoxsa tək başına işləmək? Məncə tək başına işləmək daha yaxşıdır. Çünki kollektiv işləmişəm. Kollektivdə işləmək mənim üçün çətindir. Tək başına daha sərbəst olur. Dostlar yoxsa qohumlar? Qohumlar hər zaman var. Yəni, qohum onsuz da deyil, dar günündə, çətin günündə hər zaman yanındadırlar. Amma yaxşı dostlara can qurban. Mənim həqiqətən də yəni, artıq 7 il olar ki, bir yaxın bir dostum var. O mənə həm doğmadan da doğmadı. Çünki çətin bir günümdə mənə əgər yəni dayaqdırsa, həm maddi, həm mənəvi cəhət, əsasən mənəvi cəhətdən. Yəni, mən deyərdim ki, dost. Musiqi yoxsa rəsim? Musiqi seçərdim. Rəsmi sevirəm, amma yəni çəkməyi bilmirəm. Amma çəkənlərə həmişə maraqlı olub ki, orada o kişi şəkil çəkəndə cizgilər ki, çəkilir. Çox maraqlıdır ki, onu necə deyir, beynindən deyir, gəlir deyir, onu sən ora vərəqə deyir. Yəni çəkirsən, mənə həmişə maraqlı gəlir. Musiqi sevirəm, çünki çox yəni çətinliklərdən keçsəm də mənə musiqi elə bil ki, dinləyəndə sakitlik tapıram. Həzin musiqi. Təbii ki, musiqi deyərdim. Gecə yoxsa gündüz? Gündüz, onsuz da gündüz, yəni bütün günü, yəni bütün işlərimiz gündüz olduğuna görə gecə daha mənə rahatlıq verir. Çünki gecə bir çox şeyləri oturub düşünmək kimi vaxtımız olur. Bir çox səhvlərimizi gecələr oturub dərk eləyə bilirik ən azından. Təbii ki, gecə deyərdim. Ox yay yoxsa tüfəng?
Ox yay deyərdim, çünki artıq o tüfəng, silah səsi işitmək istəmirəm. Ox yay. Foto yoxsa video? Foto soyuq bir şəkildir, amma video canlıdır. Mən əsasən video üstünlük verərdim. Şərq yoxsa qərb? Şərq seçərdim, çünki məsələn, onların qeyri-adi adət ənənələri daha maraqlıdır mənə, şərq. Kitab oxumaq yoxsa film izləmək? Kitab oxumağı daha üstünlük verirəm. Çünki mən özüm hal-hazırda oxuyuram, tələbəyəm deyə vaxt olduqca dərslərimə daha çox vaxt ayırmağa çalışıram. Belə film izləmək açıq vaxtım yoxdur, amma ya maraqlı filmlər olanda izləyirəm. Göyün üzü yoxsa suyun dibi? Deyir, hər zaman deyir, insan deyir, yüksəklikdə olmağı sevir. Mən hər halda ki, göyün üzünü seçərdim, çünki göyün üzü maraqlıdır. Suyun altında başıma nə gələcəyi bilmirəm. Göydə hər halda ki, qanadlarım olsa deyir, göydə uçmağı daha üstünlük verərdim. Dağlar yoxsa dənizlər? Dağlar, çünki dağları özüm sevirəm. Və düzdür, yüksəklik qorxum olsa da, artıq o qorxunu yemişəm. Və hündür bir dağa, hətta hündür kablokla çıxmışamsa, demək ki, artıq o qorxunu yemişəm mən. Təbii ki, dağlar seçərdim, çünki dənizdən qorxuram elə də. Yəni, dənizi sevmirəm o qədər də. Uzaqdakı yaxın, yoxsa yaxındakı uzaq? Uzaqdakı yaxınlar mənə daha doğmadı, çünki yaxındakı yaxınlar onsuz da bizə yaxındır. Amma deyərdim ki, uzaqdakı yaxınlar. Çox maraqlı suallar oldu, çox gözəl, yəni həqiqətən də biraz həyəcanlı oldum, amma çox sağ olun, yəni gözəl verişə görə sizə də təşəkkürlər, kollektivinizə və rəhbərinizə də minnətdarıq.